Ama belə bir sualdır. Faiz məsələsinə aiddir. Diqqətli olun. İşçi maaşının 40% qida xərcinə. Fikir verin, bunun maaşını mən, məsələn, oxumuram. Bunun maaşını mən 100x şəklində götürürəm. Ki, faiz nə işləmək rahat olsun. Rəqəmlər. Yəni, 100-dən necə? 100x-dən götürməliyəm. Çünki 100 götürsən, belə çıxır ki, bu maaşı 100 manatdır. 100x-dən götürürəm ki, bunun tapdığım o x-ı 100-ə vurum, bu maaşını tapım. 110-a götürürəm ki, faiz nə işləmək rahat olsun. Yəni, bunun maaşı... Bax, bura yazım da, maaş... Maaş nədir? 100x-dir. Tapdığım x-i 100-ə vursam, maaşı tapacaq. Hə, bu q qida xərcləridir, kommunal, q ilə işarə eləmişəm, cib xərcləyi və qaldı. Bunlar qeyd eləmiş, hə? Və 40%-in qida xərcini verirsə, maaşı nə qədərdir? Maaşın 40%-dir, da. 100x-in 40%-ini tapmaq üçün 100x-i 40-a vurub 100-ə böləcəm. Burada 100-lər ixtisar gedəcək və qalacaq 40x. 40-ı vuracam x. Bax, belə olacaq da. Bax, maaş 100x-dir. 40% tapmaq deyəm, 40-a vurub 100-ə bölsəm, 100-lər gedəcək və 40-ı x-a vuracam, olacaq 40x. Və buradan alınıb. Qida xərcləri olacaq 40x şəklində. Belə bir rahat bir ədəd. 40x şəklində. Sonra, deyir ki, geriyə qalanın, yəni 100x-dan 40x-i çıxmalıyam da qalan adam. 60x qaldı. Düzdür mü? 100-dən 40-dan 60. Və 50% nə deməkdir? Yarısı deməkdir də. Ya da 60-ın 50-yə vurub 100-ə bölməliyəm. Yarısını tapa bilərəm əslində. 60-ın yarısı nə qədər? 30x. İndi 60-dan 30-u 7-nə qədər 30 qaldı. İndi deyir ki, geriyə qalanın da 10%, yəni 30-un 10%. 30-un 10%-i 30x-in daha da olsun. 30x-in 10-a vurmalıyam, 100-ə bölməliyəm. Burada 2 sıfırlar gedər. Qalar nə? 3 vur x. 3x. O 3x da cib xərcliyi. 3x-də gəldi cib xərcliyi. Bəs nə qədər qaldı? Maaş əvvəl 100x idi. 40x 1 getdi, 30x 1 getdi, 3x 1 getdi. Yəni 73x toplasam bunları, 73x getdisə, 27x qaldı. Bu da bizə deyir ki, 324 manat pulu qaldı. Deməli, sən demə əslində, bura 324 manat imiş. Və bura həm də 324 manat imiş. Onda belə çıxır ki, 27x nəyə bərabərdir? 27x bərabərdir 324-ə. 324-ü x-ə bölə, 27-yə böləndə x-ə taparam mən neçə? 12. 12 taparam. Və salam demək olar. Bizə deyir ki, onun aylıq maaşı nə qədər? Maaşını hesablamalıyam. Maaşı tapmaq üçün mən yuxarıda qeyd eləmişdim də 100x. Yəni, tapdığım x-i 100-ə vurmalıyam. 12 tapmışam. 12 vurmalıyam nəyə? 100-ə. Bu da deyəcək nə qədər? 1200 manat. Yəni, sualın cavabı Y variantı 1200.